Salam, hər vaxtınız xeyir. Mən Toğrul Əsov, karyera məsləhətçisi. Karyera məsləhətçisi kimdir? Karyera məsləhətçisi iş axtaranlara, iş axtarışında təhsil olan şəxsə deyilir. Bugünkü videoda mən sizə bu gün üçün olan, yəni 8 mart 2025 tarixində olan, bugündən etibarən olan iş elanlarını nəzərinizə çatdırıram. Yəni ən isti, ən yeni iş elanları. Əlbəttə ki, onun hamısını çatdıra bilmərəm. Əslində prinsipə dursam çatdıra bilərəm. Çünki bu gün nədənsə, bu gün şənbə günüdür və bu gün çox az iş oldu yoldaşlar. Çox az oldu. Amma onlardan bir neçəsini sizin üçün misal vermək istəyirəm. Misal üçün, bağban işi var 900 manatlıq, direktor köməkçisi işi var. Dəmir yolunda, Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətində bir neçə işçiyə ehtiyac var. Həm səyyar yaratıcıya, yol monterına, bilet kassirinə, sərnişin vaqon bələdçisinə, hərəkət heyətinin yuyucu təmizləyicisinə, otaq xidmətçisi işi də var yoldaşlar, başqa bir yerdə 600 manatlıq, reception işi var, aşpaz işi var, münasibətlıq üzrə təcrübə proqramı var, ambardar təcrübəçisi işi var, HR intern işi var, insan resursları üzrə təcrübəçisi işi var daha doğrusu, rezervasiya agenti işi var Hilton Oteldə, Marriott Oteldə Guest Relations Supervisor işi var, satış intern işi var Volt şirkətində, mətbəx işçisinə ehtiyac var Bosforda, dərman məhsullarının uçot üzrə qeydiyyatçı işi var. Bu və bənzər iş elanlarla tanış olmaq üçün, ümumiyyətlə iş axtarışınızda dəstək əldə etmək üçün mənə yaza bilərsiniz. Sağ olun, salamat qalın, işsiz qalmayın.